Rusiya hərbçiləri Ukraynanın Mariupol şəhərində mindən çox insanın sığındığı dram teatrının binasını bombalayıb. Hadisə nəticəsində xeyli sayda insanın öldüyü və yaralandığı bildirilib. Mariupol şəhər rəhbərliyi həlak olanların və xəsarət alanların sayının eyni zamanda kimliyinin müəyyənləşdirilməsi istiqamətində iş aparıldığını açıqlayıb. Rusiya hərbçiləri yaşlıların, qadın və uşaqların olduğu yerlərə hədəf seçir. Onlar tamamilə silahsız və müdafiəsiz şəxslərdir. Rusiya ordusu Ukrayna xalqına qarşı soyqırımı törətmək istəyir deyə şəhər rəhbərliyinin açıqlamasında bildirilib. Ukrayna Xarici İşlər Nazirliyinin hadisə ilə bağlı yaydığı bəyanatda bomba zərbəsinin teatr binasının mərkəzi hissəsini dağıtdığı bildirilib. Çox sayda insanlar dağıntılar altında qalıb. Hazırda davam edən atəşə görə zərər çəkmiş şəxslərin sayını müəyyən etmək mümkün deyil. Mülki əhalinin toplaşdığı yerə məqsədyönlü bombalı hücum təşkil etməklə Rusiya tərəfi növbəti hərbi cinayət törədib deyə nazirlikdən qeyd olunub.